Əslar olsun ki, bu son zamanlar bu bərpa adı altında aparılan işlər zamanı Ordubadda və Naxçıvanın digər bölgələrində tarixi abidələrimiz məhv olubdur. Bərpadan çox bərbadlığa istiqamətlənmiş bir şeydir. Yəni bu da tarixi abidələrimizə qarşı bir mənfi hal kimi qiymətləndirilir. Azərbaycan Respublikası Konstitusiyasının 77-ci maddəsində də qeyd olunur ki, tarixi abidələrimizi qorumaq, onları saxlamaq hər bir Azərbaycan vətəndaşının borcudur və biz də buna əməl etməliyik. Özünün orta əsr milli memarlıq və şəhər salma quruluşunu qoruyub saxladığına görə Ordubad şəhəri, İçəri şəhər, Şuşa və Şəki şəhərləri ilə birlikdə dövlət tərəfindən hələ 1977-ci ildən qoruq elan olunub. 19-cu əsrin 30-40-cı illərindəki məlumatlara görə Ordubad şəhərində 5 əsas məhəllə mövcud olub. Bütün küçələr boyu relyefdən asılı olaraq müxtəlif yüksəkliklərdə 2-3, bəzən isə 4 kiçik meydan yerləşir. İndiyə qədər də məhəllə meydanları öz əhəmiyyətini saxlayır. Bunlar Səhşəhər məhəlləsi, Ambaras məhəlləsi, Üstünləncə məhəlləsi, Minkəs məhəlləsi və Kürdətal məhəlləsi. Bundan əlavə balaca məhəllələr də var, amma əsas 5 məhəllədir və bu 5 məhəllənin əsas öz, bu məhəllələrə xas cəhətləri vardır ki, məhəllədə meydandır, meydanda məsciddir, məscidin qarşısında çinardır və çinarın altında şəhrizdir. Özü də gördüyünüz kimi bu hal-hazırda Ambaras məhəlləsindəyik, məhəllənin meydanıdır, məhəlləmizin məscididir, məscidin qarşısında çinardır, çinarın qarşısında şəhrizdir. Onu da qeyd edim ki, Ordubad məhəllələrinin məscidlərində şəbəkələrdən istifadə olunur ki, halbuki bu şəbəkələr daha qədim zamanlarda əl əməyinə hazırlanır. Bunun yəni heç bir yapışdırıcıdan, heç bir digər vasitədən istifadə olunmur. Ordubadın son illərdə yenidən qurma və bərpa işləri aparılan abidələrindən biri də 14-cü əsrə aid buzxanadır. Buradan hazırda yaşı obyekti kimi istifadə olunur. Həm bu tarixi abidə, həm də 18-19-cu əsrlərə aid Ordubad hamamının bərpası zamanı istifadə olunan inşaat materialları onları tanınmaz hala salıb və gələcəkdə çökmə təhlükəsi yaradıb. Tarixi abidələrə fasada bərpa olunarkən boyaq materialını, boyalardan istifadə olunur. Bu da yol verilməsi haldır. Yəni Ordubad şəhəri tarixi qoruq şəhərdir və qoruq şəhəri elan olunan şəhərlərdə daş üzərinə daş qoymaq qətiyyən qadağandır. Bu şərtlə olar ki, şəhərin kənarında yaşayış olmayan yerlərdə nəsə bir süzü dəyişiklik etmək olur. Amma qoruq şəhəri olan yerdə heç bir şey etmək icazə verilmir. Amma gəl gör ki, bu gün Ordubad şəhərində 2 adımdan bir abidələrdə boyaqdan istifadə olunur, fasadlarında boyaq materialı, müasir dövrdə istehsal olunan plastik qap pəncərələrdən, kafel materiallarından, günbəzlərində latun materiallarından istifadə olunur, alikopat materiallarından istifadə olunur, bu da yol verilməsi haldır. Yəni latun materialının bir xüsusiyyəti var ki, bu günəş şüasını keçirmir. Hər hansı bir günbəz onun üzərində çəkilən zaman düşən yağıntı, yağmur, qar onun üzərində qalır və istər-istəməz aşağıya keçir. Və başlıqda nəmişlik yaradır. Nəmişlik yaradığı zaman aşınmaya və sökməyə səbəb olur. Və biz sevinirik ki, müxtəlif sıxı daxilində bərpa olunmayan bir neçə abidələr var ki, və bundan sonraki bərpa proseslərində bu nöqsanlara yol verilməyəcək. Bunun üçün də xüsusi komissiyalar yaradılmalıdır ki, həm burada arxeoloqlar, memarlar, mühəndislər, hətta animatorlar belə olmalıdır. Türk İslam mədəniyyətinin ən bariz nümunələrindən olan Ordubad mədrəsəsi də uzun müddət təhriflərə və dağıntılara məruz qalıb. Uzun müddət İpəkçilik İdarəsi yerləşdiyindən sonradan əlavələrə məruz qalan mədrəsə binası özünün ilkin görkəmini saxlaya bilib. Onu da qeyd edək ki, bu mədrəsə binası ölkəmizdə bu günədək salamat vəziyyətdə gəlib çatan yeganə klassik mədrəsə nümunəsidir. Ötən ay Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Cənab Fuad Necəfli Ordubad şəhərinə səfər etmişdi və səfər çərçivəsində o Ordubad şəhərindəki bu tarixi mədrəsə binasında və onun yaxınında yerləşən Ərbabın evi adlandıran binəyə və Ordubad şəhərində olan bütün tarixi abidələrə baxış keçirmişdi və onun xüsusi tapşırığı əsasında əraziyə komissiya yaradılmış və bu komissiya əraziyə baxış keçirmiş və mədrəsə binasının ətrafı lazımsız əşyalardan, lazımsız tikilik materiallarından təmizlənmişdir və artıq onun yaxınlığında yerləşən Ərbabın evi adlandıran bu tikilidə artıq bərpa işlərinə başlanmışdır və onun bərpa layihəsi, eskiz layihəsi hazırlanır. Ordubadın simvoluna çevrilən abidələr sırasında 17-ci əsrə aid Cümə məscidində də bir neçə ildir təmir bərpa işləri aparılır. Lakin abidənin son vəziyyətinə baxan mütəxəssislər bu abidənin tamamilə təhrif olunduğunu, eləcə də abidənin aid olduğu dövrü əks etdirən tarixi ornamentlərinin inşaat işləri zamanı dağıdıldığını iddia edirlər.
Ütümə məhsinin günbəzlərində pürüzəyə rəhli dam örtüyü materialından istifadə olunmuş. Yəni bu cümə məhsini göstərmək, onun gözəlliyini bir gözəllik qatmaq üçün istifadə olunmuşdur. Sadəcə bərpa zamanı arxada olan çayçının da üzərinə əlavə sonradan qoyulma günbəzə əlavə olundu və həmin örtü ilə üzləndi. Bu da cümə məhsinin orijinallığını, daha gözəlliyinin qarşısına alır. Çünki o cümə məhsinin hesablanmış bir şeydir ki, haradan baxanda o rəh görünsün. Və az təsadüf ondan bir rəngidir ki, insanların gözü axtarsın, o gözəlliyi görə bilsin. Arxa tərəfdə istifadə olunan balıca günbəzlər artıq cümə məhsinin öz gözəlliyini pozur və onun estetik görünüşünə bir xəlal getmiş olur. Və pəncərələr fikir versək görək ki, orada vitrajlar istifadə olmağına baxmayaraq və yuxarı hissəsində Azərbaycan Respublikasının dövlət atributlarının olan Azərbaycan bayrağının rənglərindən istifadə olunmuş. Yəni bu da dövlət rəmzi olaraq bir abidədə istifadə olmağa məncə heç xoş bir hal deyil. Şəhərin əsas sənaye memarlığı ünsürü onun yeraltı kəhri sistemi ilə əhatələnməsidir. Vaxtı ilə 70 bulaq şəhəri su ilə təmin edib. Bu kəhri sistemi bir-birinə əlaqəli şəkildə şəhəri büsbütün əhatə edir. Kəhrizlərin əksəriyyətinin uçub tökülməsi, onların bəzilərinin gözlərinin tutulmasına, dağılmasına səbəb olub. Ordubad şəhərin əhalisinin İsmail Solan talabları kəhrizə hesabına ödəndiyi üçün bu kəhrizdən yenidən araşdırılmasına, gözlərinin təmizlənməsinə ehtiyac var. Çünki bunlar həm burada cəmi olaraq formalaşır, həm də məhəllələrdə kəhrizlərin gözləri görsənir. Daha doğrusu gözləri formalaşır. Bu da yay vaxtlarında Ordubadda olan bu küçələrin, meydanların İsti vaxtı sərinləməsinə şərait yaradır ki, sərinlik olur deyə həm küçələrdə gedən insanlar sərinlik yaşır, həm də oradan sudan istifadə edə bilər. Amma lakin son vaxtlar Ordubadda aparılan bu bərpa deyil də bərbadlanma işlərində bu şəhrizlərin gözləri asfaltlanmışdır və Ordubadda vaxtilə keçərkən sərinlədiyimiz küçələrdə bu günləri keçəndə biz istidən nəfəs ala bilmirik. Çünki bunun da səbəbi şəhrizlərin gözlərinin qapanmağıdır. Şəhərin ümumi görünüşünə əks etdirən yaşayış evləri Ordubadı Azərbaycanın başqa şəhərlərindən fərqləndirir. Məhəllələr 2 mərtəbəli şəhər evləri və 8 bucaqlı daxili həyətə malik kiçik memarlıq elementləri ilə zəngin olan binalardan təşkil olunub. Bu evlərdə istər sakinlərin ehtiyatsızlığı, istərsə də baxımsızlıq ücbatından xarabalıqları andırır. Ancaq burada bir neçə ev öz orijinallığını qoruyub saxlaya bilib. Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramına uyğun olaraq bir küçə, bir ölkə konsepsiyası ilə Ordubadın orijinal görkəminə qaytarılması da nəzərdə tutulub. Bu nə deməkdir? Yəni, balaca bir küçə bir şəhər tipində böyüyəcək, inkişaf edəcək, mərkəzləşmiş forma alacaqdır və Ordubad şəhərin məhəllələrində bildiyimiz kimi tarixi evlər, kiçik evlər var ki, bu evlər də bərpa olunacaq. Əhalinin istifadəsinə veriləcək və vaxtı ilə Ordubad şəhərdə bir neçə sənət növləri olmuşdur ki, şəbəkəlçiliyi, nəqqaşlıq, dulusçuluq, ağac üzərində oyma və son zamanla bu sənət növləri itib batmışdır və biz sevinirik ki, artıq bu sənətlərə yenidən bir dönüş olacaqdır. Və Fuad Məmmin tapışığına əsasən Ordubadda bu sənətkarlar üçün bir yerlər yaradılacaq, sənətkarlar öz əl işlərini burada sata biləcəklər. Ordubad şəhəri ilə yanaşı, onun turizm əhəmiyyətli kəndlərində də yeni layihələrin icrasına ehtiyac var. Buna turizm əhəmiyyətli Pəzməri kəndi də daxildir. Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramında da kənd turizmin inkişafı layihəsi də nəzərdə tutulub. Burada turizm potensialının artırılması üçün, kənd turizm inkişafı üçün mümkün şərait var. Suyu var, ərazilər var. Yeganə problem ondan ibarətdir ki, arxamıza gördüyü çay üzərində vaxtı ilə körpü olmuşdur və gələn o təbii fəlakətdə sel nəticəsində bu körpünü aparmışdır və bir neçə dəfə aidiyyət orqanlara müraciət olmağına baxmayaraq bu körpü bərpa olunmamışdır. Arxamıza gördüyünüz sahənin üzərində körpünün inşa olmağı bizə nələrin, hansı müsbət xüsusiyyətlər gətirəcək, müsbət cəhətlər gətirəcək. Deməli, körpü olundan sonra burada gediş-gəliş rahatlaşacaq və burada ərazidə turizm üçün, turizm inkişafı üçün, kənd turizmi inkişafı üçün yollar açılacaq. Yəni, yeni yerlər salınacaq, yeni istirahət mərkəzləri salınacaq, bu da Ordubadın turizm potensialını öz müsbət təsirini göstərəcəkdir. Ordubadın qədim şöhrətinin özünə qaytarılması konsepsiyası sakinlər tərəfindən sevinclə qarşılanıb. Çox sevinirik, şad oluruq. Görsənir ki, bizim gələcəyimiz bundan da gözəl, bundan da rahat olacaq. Biz dövlətimizə minnətdarıq, dövlətimizin diqqət və qayğısını hər zaman öz üzərimizdə hiss etmişik və gələcəkdə görülən işlər haqqında biz məlumat alanda bu bizi daha çox sevindirir, daha da ruhlandırır.
Xosrov İbrahimov, Şövkət Kərimli, Emin Novruzov, Uğur Bağırov, NTV Xəbər.